Zamanın bütün çətinliklərinə baxmayaraq, bu gün gözəl bir gündür. Bakının qurtuluş günü. 102 il bundan öncə Bakı erməni rus işğalçılarından azad edilir. Bakının qurtuluş günüdür. İki kəlmə bu barədə danışacağıq. Heç kimə dəxli yoxdur bu söhbəti. Əlavə gərginlik yaratmağa ehtiyac yoxdur. Bəli, bu gün Bakının qurtuluş günüdür. Çox təəssüf ki, bu gün tarixdə öz qiymətini, haqq etdiyi qiyməti almayıb. İndiyə qədər də problemlər yaradılmışdır. İndi də yaradılır bu problem. Koronavirusdan bu şəkildə istifadə eləmək düzgün deyil. Baxın, deməli, bu bir neçə kəlmə Bakının qurtuluş söz deyəcəyik. Ona imkan vermirlər. Düzgün münasibət deyil. Azərbaycan dövləti güclü olmalıdır ki, 102 il bundan qabaq Bakını xilas elədiyi kimi bundan sonra da Qarabağı xilas eləyə bilsin. Ona görə də Azərbaycan dövləti güclü olmalıdır. Çox təəssüf eləyirəm bu münasibətə və çox təəssüf ki, bununla da biz mərasimimizi qurtarmış oluruq. Heç kim müqavimət göstərməsin, qurtardın. Ehtiyac yoxdur. Belə bir günə hansısa bir qanqaraçılı salmaq lazım deyil. Ehtiyac yoxdur. 25-47, 25-46. 16 göndər, bura 25-47, 16 göndər. Bugün bizim üçün bayram günüdür. Her şey göz qabağındadır. Polislərin. Her şey göz qabağındadır. Canlı yayımdır. Nazir özü də baxsın. Görsün ki onun polisləri nə edir. Canlı yayımdır. Baxsın nazir. Hamısı, her şey göz qabağındadır. Canlı yayım gedir. Baxsın nazir. Baxsın polkovniklərinə. Baxsın polkovniklərinə, mayorlarına. Görsün nədir. Generallarını da göndərsin bura. Nə ehtiyac var idi buna? Nə ehtiyac var idi buna? Elə bir and içiblər ki, dövlətin bütün tarixi günlərində hansısa bir qanqaraçılıq salacaqlar. And içiblər, bu qədər öcəyliyorlar Azərbaycan dövlətinə. Bakının işğaldan azad olunması ilə bağlı iki kəlmə söz deyək. Belə münasibət olar. Hanı bəs bu Bakının xilas eləyən o türk şəhidlərinə verilən qiymət? Hanı bizim qədir bilənliyimiz? Çox təəssüf eləyirəm. Amma eybi yox, xalqımız bilir şəhidlərin qiymətini, xalqımız onları həmişə başının üstündə uca tutacaq və bundan sonra da Azərbaycan-Türkiyə birliyi sarsılmaz olaraq qalacaq. İndiki çətinliklər də müvəqqətidir. Biz bunun nöqtəsindən gələcəyik, millətcə bacaracağıq, bunun nöqtəsindən gələcəyik. Bunlar hamısı keçicidir. Sağlıqla qalın, bayramınız mübarək olsun. Belə şeylərə görə də narahat olmayın. Biz bilirik zaten bizi kimlər idarə edir. Sağ olun. Ləzzübdə işlə yoxdur. Sağ olun. Xeyr olun, əlbəttə. Sağ olun.